Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə şəhər salma məsələləri haqqında fərman imzalayıb. Fərmanla Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsi yaradılır. Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsi haqqında əsasnamə təsdiq ediləcək. Ağdam, Cəbrayıl, Füzuli, Kəlbəcər, Qubadlı, Laçın, Şuşa, Xocalı, Xocavənd və Zəngilan rayonlarının inzibati ərazilərində Azərbaycan Respublikası Prezidenti 2014-cü il 24 noyabr tarixli 375 nömrəli fərmanı ilə təsdiq edilmiş Dövlət Şəhər Salma Nəzarətinin həyata keçirilməsi qaydalarında nəzərdə tutulmuş yerli səviyyədə Dövlət Şəhər Salma Nəzarətinin həyata keçirilməsi müvəqqəti olaraq Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsinə həvalə edilir. Nazirlər Kabinetinə Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsinin fəaliyyətinin təşkili ilə bağlı müvafiq yerin ayrılması, zəruri maliyyə və maddi texniki təminat məsələlərini həll etmək və fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb. Dövlət Şəhər Salma və Arxitektura Komitəsi Qarabağ Regional Memarlıq və Şəhər Salma Baş İdarəsinin yaradılması ilə bağlı zəruri tədbirlərin görülməsini və həmin idarə fəaliyyətə başlayana dək kinti obyektlərinin tikintisinə və istismarına icazələrin verilməsini, habelə icazələrin verilməsindən irəli gələn digər səlahiyyətlərin həyata keçirilməsini təmin etməlidir. Ermənistan silahlı qüvvələrinin modernləşdirilməsinə və orduda islahatların aparılmasına köməyi davam etdirməyə hazırıq. Bunu Rusiyanın müdafiə naziri Sergey Şoygu paytaxt Moskvada Ermənistanın yeni təyin olunmuş müdafiə naziri Arşak Karapetyanla görüşü zamanı deyib. O bildirib ki, Rusiya Ermənistanla həm ikitərəfli, həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı səviyyəsində qarşılıqlı fəaliyyətə əhəmiyyət verir. Ermənistanda Rusiya hərbi bazasının yerləşdiyini qeyd edən Şoygu əlavə edib. Ermənistan Cənubi Qafqazda təhlükəsizliyin təmin edilməsində Rusiyanın əsas müttəfiqi və tərəfdaşıdır. Biz bu bölgədə sabitliyin qorunmasında son dərəcə maraqlıyıq, deyə o bildirib. Bakının Nəsimi rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində narkotik vasitələrin və psixotrop maddə olan metamfetaminin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 6 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə əməliyyat zamanı əvvəlcə paytaxt sakinləri Rövşən Seyidov, Zaur Səlimov və Mehdi Hüseynov saxlanılıb. Onların üzərindən satış üçün qablaşdırılan hazır bükümlər şəklində olan psixotrop maddə, metamfetamin və heroin aşkar edilib. Araşdırma zamanı bu şəxslərin narkotik vasitələrin qəbulu ilə yanaşı, qanunsuz dövriyyəsi ilə də məşğul olduqları aşkar olunub. Nəsimi rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı isə rayon ərazisində narkotik vasitələrin qəbul edildiyi tiryəkxana aşkar edilib. Əməliyyat zamanı ev sahibi Elşən Cabbarovun mənzilində özü ilə bərabər digər şəxslərin də narkotik vasitələrin qəbuluna şərait yaratdığı müəyyən edilib. Polislər tərəfindən Elşən Cabbarovla bərabər onun evində narkotikləri qəbul edən Elçin Cavanşirov və Fariz Qasımov da saxlanılıb. Mənzilə baxış zamanı küllü miqdarda heroin, metamfetamin və narkotik vasitələrin istifadəsi üçün lazım olan digər ləvazimatlar aşkar olunaraq götürülüb. Faktla bağlı Nəsimi rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunub. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Son statistik məlumatlara görə Azərbaycanda koronavirus infeksiyasına 2674 yeni yoluxma faktı qeyd alınıb. 576 nəfər müalicə olunaraq sağalıb. Analiz nümunələri müsbət çıxan 14 nəfər vəfat edib. Bu, hər bir Azərbaycan vətəndaşını daha da ehtiyatlı olmağa, özünün və ətrafındakıların həyatına qarşı daha məsuliyyətli davranmağa səsləyir. Əks təqdirdə isə vətəndaş arzu olunmaz proseslə baş-başa qala bilər. Bunu Milli Məclisin deputatı Vüqar İskəndərov deyib. Onun sözlərinə görə, həm son günlər infeksiyaya yoluxanların artan
dünyanın dinamikası, həm də qonşu ölkələrdən gələn xəbərlər həyəcan təbili olmalıdır. Yayılan məlumatlara əsasən son vaxtlar qonşu ölkələrdə, o cümlədən Rusiya, İran və Gürcüstanda COVID-19-a yoluxma hallarında kəskin sıçrayış müşahidə edilir. Elə qardaş Türkiyədə də vəziyyət ürək açan deyil. Belə ki, orada gündəlik yoluxma son 3 ayda maksimum həddə çatıb. İyul ayı ilə müqayisədə yoluxanların sayı 6 dəfə artıb. Əgər Türkiyədə iyulda yoluxanların sayı 5-7 min idisə, indi 22-25 min nəfərdir. Əlavə olaraq deyim ki, son günlər Azərbaycanda infeksiyaya yoluxanların sayının artması özünü reanimasiyada pasiyentlərin sayının artmasında da göstərir, deyə deputat vurğuluyor. Rusiyada dəhşətli helikopter qəzası baş verib. Belə ki, Kamçatkada Mi-8 helikopteri qəzaya uğrayıb. Bu barədə Interfax məlumat yayıb. Bildirilir ki, göyərtədə olan 17 nəfərdən 10-u həlak olub, 7-si isə sağ qalıb. Agentlikdən verilən məlumata görə helikopter Kranotskay təbiət qoruğunda qəzaya uğrayıb. Gəmidə 14 turist və 3 ekipaj üzvü olub. Rusiya Fövqəladə Hallar Nazirliyi də hadisə ilə bağlı məlumat yayıb. Qeyd olunub ki, Vityaj Aero Mi-8 helikopteri Kranotskay təbiət qoruğunun Kuril gölü yaxın sərt iniş edib. İdarənin ilkin məlumatına görə göyərtədə 16 nəfər, 13 sərnişin və 3 ekipaj üzvü olub. Başqa bir mənbənin verdiyi məlumatda vurğulanır ki, helikopter qəzasının 2 əsas versiyası var. Texnikin əsaslıq və pilot xətası. Ekipaj Kuril gölünün səthinə sərt iniş etdi, deyə mənbə əlavə edib. Hazırda fəlakət tibb mərkəzinin idarə heyəti hadisə yerinə yola düşüb. Kamçatka əyalətinin qubernatoru Vladimir Saladov Interfax'a bildirir ki, onlarla birlikdə faciə yerinə gedir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 13-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 25-28, gündüz 37-40 dərəcə isti, Bakıda gecə 26-28, gündüz 38-40 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu, nisbi rütubət 60-70, gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində şimal şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 28-29, cənub çimərliklərində isə 29-30 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-40, bəzi yerlərdə 42 dərəcə isti, dağlarda gecə 16-21, gündüz 26-31 dərəcə isti olacaq. Avqustun 14-nə dək ölkə ərazisində isti hava şəraitinin davam edəcəyi, havanın maksimal temperaturunun Bakıda və Abşeron yarımadasında 37-40, bəzi yerlərdə 41-42 dərəcə isti, Respublikanın rayonlarında 35-40, Naxçıvan Muxtar Respublikası və Aran rayonlarının bəzi yerlərində isə 42-43 dərəcəyə də yüksələcəyi gözlənilir. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Tibbi meteoroloji proqnoza gəlincə, avqustun 12-sindən 14-nə dək Abşeron yarımadasında davam edən isti hava şəraiti fonunda zəif küləklərin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq metrohəssas insanlar üçün əsasən əlverişsizdir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.